20 ildir bu zonada yaşayırıq, 20 ildir. Bax, bu sənətlərdən məndən içib oldu hamısı. Ərzə, gələn cavablar, ərzələr, gələn cavablar, bütün sakinlər, hamımız yazmışıq, bozmuşuq. 20 ildir Nazirlər Kabineti, Prezident Aparatı, Mehriban xanım, Rövnəq Abdullayev, hər yerə getmişik, hər yerə yazmışıq, daha yorulmuşuq. Bu deyir ki, bəhanə eləyirlər, söz nədir, söhbət nədir, Sokarın ərazisidir, ora qaz çəkmək olmaz. Biz də onlara sual vermişik, çox demişik ki, Sokar ərazisidirsə, nəyə görə Ziyad Səmədzadiyə icazə verilir o Sokarın düz tən ortasında, göbəyində ev dikib, saray dikib, villa dikib. Prezident aparatında bir nəfər işləyir, onun adını bilmirəm. Prezident aparatında bir nəfər işləyir, ona da hökumət özü qaz çəkib, iri durbalarla, layihə ilə, texniki şərtlə, yəni hamısı qaz yandırır. İndi oradan dava edən bizim orada 5-10 öyümüzə qoşulub buna. Ziyad Səmədzadiyə də bu 20-lik durbu ilə qoşulub 5-6 öyümüz. Yəni yandırıb bizə qaz vermir.